Learn and play. ألعب وأتعلم. هيا بنا. السلام عليكم عزيز uşaqlar. Bugün biz size yine maraqlı məlumatlar danışacağıq. Bugünkü mövzumuz səhabələr haqqında olacaq. Səhabələr Peyğəmbərimizin sallallahu aleyhi ve sellemin yaxın silahdaşları olub. Onlar ilk İslamı qəbul edib, Allahın əmirlərinə tabi olublar. Səhabələr Peyğəmbərimizlə birlikdə döyüşlərə gedib, ondan dini öyrənib və yeni nəsillərə öyrədiblər. Biz Peyğəmbərimizin həyatını, İslamın yayılmasını, onların danışdığı hədislərdən öyrənirik. Peyğəmbərimizdən sonra İslam dövlətini də 4 böyük sahabə idarə edib. Bunlar Əbu Bəkir, Ömər ibn Xəttab, Osman və Əli ibn Əbu Talib olub. Bəs bilirsiniz, ilk sahabə kim olub? İlk sahabə Peyğəmbərimiz Muhammed sallallahu aleyhi və səlləmin həyat yoldaşı Xədicə olub. Xadicədən sonra İslam dini qəbul edib, səhabə adına alan isə Əli radiyallahu anhu olub. Əli həm də Peyğəmbərimizin əmisi oğlu idi. Bir gün Əli Peyğəmbərimiz də həyat yoldaşının necə dəstəmaz alıb namaz qıldığını gördü. Yaxınlaşıb soruşdu, siz nə edirsiniz? Muhammed dedi, ey Ali, bu Allah'ın seçtiği ve razı kaldığı dindir. Ben seni tek olan Allah'a iman getirmeye çağırıram. Ali biraz düşünüp İslam kabul etti ve Müslüman oldu. O zaman Ali'nin 10 yaşı var idi. Üçüncü sahabə isə Məhəmmədin oğluğa götürdüyü Zeyd ibn Haris olub. Ona birlikdə namaz qılıb Allaha ibadət edirdilər. Zeyddən sonra İslam dini qəbul edən isə Əbu Bəkir olub. Hələ İslamdan əvvəl Əbu Bəkir Peyğəmbərimizin ən yaxın dostu olub. Onlar tez-tez görüşüb, söhbət edirdilər. Əbu Bəkir böyük tacirlərdən idi. O, çox hörmətli adam idi. O, İslam dinini qəbul etməyi Peyğəmbərimizi çox sevindirmişdi. Əbu Bəkir müsəlman olacağı haqqında yuxu görmüşdü. O yuxuda görmüşdü ki, Məkkə üzərində böyük bir ay doğur və parçalanaraq hər bir evə səpələnir. Sonradan o başa düşdü ki, həmin ay Allahın dini olan İslam dinidir. Əbu Bəkirdən sonra İslam'a çoxlu insanlar gəlməyə başladı. Bunlar arasında Osman ibn Əfvan, Zübeyir, Sad ibn Vəqqas kimi böyük səhabələr də var idi. İslamda ilk müəzzin, yəni azan verən Bilal olub. O həvəsistəndən olan qul idi. Onu İslam'a dəvət edən Əbu Bəkir olub. Bilal müsəlman olduğunu açıq bildirəndə onun sahibi Ümeyyə ibn Xələf ona çoxlu əziyyət verməyə başladı. Onun sahibi Bilalı aç susu saxlayırdı. Buna baxmayaraq Bilal dininə dönmədi. Sahibinin Bilalı verdiyi əziyyətlərdən xəbər tutan Əbu Bəkir gəlib dedi. Ey Ümeyyə, sən bu yazıq qula nə qədər əziyyət verirsən, Allahdan qorxmursan? Ümeyyə dedi, ürəyim belə yanırsa, gəl bu qulu məndən satın al və onu xilas et. Əbu Bəkir razılaşdı və külli miqdarda qızıl verib, Bilalı satın aldı və azad etdi. O, Bilalın anasını da satın alıb azad etdi. Azada qovuşan Bilal ilk müəzzin oldu və azan ayıb verib, müsəlmanları namaza çağırdı. Daha bir sahabə Ənəs ibn Malik olub. Onun 10 yaşı olanda anası onu Peyğəmbərimizin himayəsinə verib. Ənəs Peyğəmbərimizin evində yaşayırdı və onun buyruqlarını yerinə yetirdi. Uşaqlar, alimlər Peyğəmbərimizin həyatını, İslam yayılmasını sahabələrin danışdıqları hədislərdən biliblər. Ən çox hədis rivayət edən
sahabeler bunlardı. Birinci Ebu Hureyre, onun adından ne az ne çok düz 5374 hədis var. Onun çok güçlü yaddaşı vardı. O daim Peygamberin yanında olup onun dediklerini yadda saxlamağa çalışırdı. İkinci Abdullah ibn Ömer olup onun adından 2630 hədis var. O, İslam hüququnu və Quranın təfsirini mükəmməl bilirdi. Üçüncü Ənəs ibn Malik. Ondan bizə 2280 hədis çatıb. Ən güclü sahabələrdən biri Xalid ibn Valid olub. Onun rəqəbi Seyfullah, yəni Allahın qılıncı olub. Əvvəl o, Muhammedin düşməni olub. 625-ci ildə Uhud döyüşündə Müslümanlara məxlub edib. Lakin sonra İslamı qəbul edib müsəlman oldu. Xalid ibn Valid 200-ə yaxın döyüşdə olub. Heç birinə məxlub olmayan nadir ordu başçısıdır. Xalid ibn Valid ikinci xalifə və böyük sahabələrdən olan Ömər ibn Xattabın əmisi oğlu olub. Ömər ibn Xattab da əvvəllər Muhammedə düşmən idi və müsəlman deyildi. Bir gün o, Muhammedi öldürmək qərarına gəldi. Çünki Muhammed insanları İslam dininə dəvət edirdi. Ona görə Ömər onun evinə yollandı. Yolda onun qarşısına Noaym adlı bir nəfər çıxdı. O, Ömərə bacısı və ailəsinin müsəlman olduğunu söylədi. Ömər çox hissləndi. Ömər bacısının evini gəlib gördü ki, onlar Taha sürəsinin ayələrini oxuyurlar. Əvvəlcə çox hissli olan Ömər sakitləşəndən sonra İslamın necə din olduğu haqqında öyrəndi və onu qəbul etdi. Sonra Muhammedin evinə gidib müsəlman olduğunu bildirdi. Quranda Allah sahabələr haqqında belə deyir. Dində hamını ötüb keçən ilk mühacirlərə və ənsarlara. Yaxşı işlər görməkdə, onların ardınca gidənlərə gəlincə Allah onlardan razıdır. Allah onlar üçün ağacları, altında çayları han, içində əbədi qalacaqları cənnət bağları hazırlamışdır. Bu, böyük uğurdur. Tövbə surəsi 100-cü ayə. Uşaqlar, indi biz sizə suallar verəcəyik. Əgər bizə diqqətlə qulaqsınızsa, onda sualların cavabını biləcəksiniz. Cavablara şərh bölməsinə yazarsınız. Sual 1. Hansı sahabənin anası Peyğəmbərimizin himayəsini vermişdi? Sual 2. Ömər ibn Xattab hansı suranın ayələrini oxuyub İslam'a gəldi? Sual 3. Allahın qılıncı ləqəbi olan sahabə kim olub? Bugünlük bu qədər dostlar. İnşallah danışıqlarımız sizə maraqlı oldu. Kanalımıza abunə olmağı və videomuzu bəyənməyi unutmayın. Görüşən dək dostlar. Əssəlamu əleykum.